Bismillahirrahmanirrahim. Allahumme kun li veliyyikel Hucce ibnel Hasan salavatuka aleyhi ve ala abaihi fi hadhihi saati ve fi kulli sa'ah veliyen ve hafizan ve qaidan ve nasiran ve delilan ve ayna hatta tuskinahu ardaka taw'a ve tumta'ahu fiha tawila. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Şeyh Mufid Kuddise Sirruh Rahmetullahi Teala Aleyh El-İrşad kitabında rivayet edilir ki, Kufede Süleyman İbn Suret Huzai'nin evinde yığıncaq keçirildi ve Süleyman bu toplantıya Kufe şehrinin nüfuzlu şəxslərini dəvət eləmişdi. Həmin yığıncaqda olanların qabağında çıxış edir ve bu sözleri deyir. Bildiyimiz kimi Muaviye artık helak olub, Hüseyin aleyhissalatu vesselam ise Yezid'e beyat etmeyerek Mekke'ye yollanıp, siz onun ve atasının tərəfdarlarısınız, ona yardım edeceğinizi, düşmənine karşı cihad edeceğinizi bilirsinizsə, bunu ona bildirin. Eğer uğursuzluk ve zayıflikten korkursunuzsa, onu canı bahasına aldatmayın. El-İrşad, cild 2, səhifə 36. Tarihi Təbəri cilt 4 səhifə 261. Süleyman bir növ bildirmək istəyir ki, əgər həqiqətən arxasında dayanacaqsınızsa, ona kömək eləyəcəksinizsə, ona yardım eləyəcəksinizsə, sədaqət göstərəcəksinizsə, onda məktub yazın. Əks halda məktub yazmamalarını tövsiyə edir olaraq ki, yazmayın məktub. Bundan qabaqki söhbətlərimizi eşitməyən möhtərəm qardaşlar bilsinlər ki, atılan şübhələr bunlardan ibarətdir ki, deyirlər İmam Hüseyni şiyələr özü çağırdılar, özləri məktub yazdılar, özləri öldürdülər, bunu deyirlər. Bizim söhbətimiz də bunu ispata çatdırmaqdır, əlbəttə bir neçə gün qalıb artıq bitirəcəyik bu mövzuları. Bizim də söhbətimizin canı budur ki, heç də belə deyil, şiyələr çağırmayıb, bəlkə Muaviyyənin adamları elə özləri məktub yazıb, İmam Hüseyni çağırıblar, özləri də qətl etdiriblər. Vəhabilər, İbn-i Teymiyyə tərəfdarları, bunlar deyirlər ki, şiyələr çağırıb, şiyələr öldürür. Onlar nə dedilər? Onlar isə Süleymana cavab olaraq dedilər ki, biz onu dəvət edirik, düşməninə qarşı vuruşuruq, hətta lazım olsa onun yolunda canımızı qurban verməyə nəyik, hazırıq. Süleyman da bunlara dedi ki, belə olan təqdirdə o həzrətə bir dənə məktub yazın. Elə həmin məclisdə, bu məzmunda bir dənə məktub yazdılar. Məzmunu bu cürdü, oxuyuram. Mehriban və bağışlayan Allahın adı ilə. Bu küfənin mömin müsəlman cəmatı Süleyman ibn-i Surət, Musayyib ibn-i Nəcmə, Rüfaət ibn Şəddad, Həbib ibn Məzahir və digər şiyələri tərəfindən Hüseyn ibn Əliyə yazılan bir məktubdur. Xahiş edirəm fikriniz yaymasın. Salam olsun sənə. Biz özündən başqa ilah olmayan Allaha, səninlə birgə olan nemətinə görə həmd edirik. Sonra isə həmd olsun o Allaha ki, sənin zalım və inadkar düşmənini həlak etdi. O düşmən ki, bu ümmətin üzərinə atılıb onun işini qəsb etdi, qənimətlərini ələ keçirtdi, ümmətin razılığı olmadan ona hakim oldu, daha sonra ümmətin ən xeyirlilərini öldürüb, ən şər şəxslərini saq qoydu. Allahın malını ümmətin zalımları və varlıları arasında birindən digərinə keçən halda gətirdi. Yəni bölüşdürdülər. Görüm onu Səmud qövmü kimi həlak olsun. Bir dənə salavat dinlən Peyğəmbər Ali Peyğəmbərə. Bu İmam Hüseyn əleyhissalama yazılan məktub, ilk məktubun mövzusunu oxuyuram. Bizim rəhbərimiz yoxdur. Gəl, ümid var ki, Allah bizi sənin vasitənlə haqqın ətrafına toplayır. Noman İbn Bəşir valilik sarayındadır. Biz onunla cümə namazında iştirak eləmirik, bayramlara da çıxmırıq. Əgər bizə sənin gəliş xəbərin yetişsə, biz inşallah onu küfədən çıxardıb Şama yollayarıq. Noman ibn Bəşiri. El-İrşad cild 2 səhifə 36, Tarixi Təbəri cild 4 səhifə 261. Bu onların İmam Hüseyn əleyhissalatu vesselama yazmış olduqları məktubun xülasəsi idi. Onlar məktubu Abdullah ibn Mismə Həmdani və Abdullah ibn Val vasitəsilə göndərirlər.
Bu adları yadda saxlayın, çəkəcəyəm, araşdırmalara əsasən bu məktubu 4 nəfər imzalayıb. Kimdir bunlar? Süleyman ibn Suret Xuzai, Museyyib ibn Nəcbə, Rüfaət ibn Şəddad və Həbib ibn Məzahir. Bu 4 ad ümumiyyətlə yadınızda qalsın, qarşıdakı söhbətlərdə bir neçə məsələ üçün açardır. Məktubu yollayandan bir neçə gün sonra imamın yanına bir neçə nəfərdən ibarət nümayəndə heyəti göndərilir. Həmin heyət Qeys ibn Müsəhhər Sevdai, Əbdürrəhman ibn Abdullah Ərhəbi, Əmarə ibn Abdullah Səlulidən ibarət idi. 3 nəfər idilər. 2-3 gün sonra isə başqa bir məktub yazaraq Hani ibn Hani, Səbii və Səid ibn Abdullah Hənəfi vasitəsilə İmam Hüseynə göndərirlər. Artıq ilk məktubdan sonra başqa məktublar da yazılmağa başlayır. Bu əsnada 6 nəfərdən ibarət bir dəstə ayrıca bir dənə məktub yazır, imama göndərirlər. Həmin şəxslər kimlərdir? Baxız, məlunlara baxız, bu məktubu. Şəbəs ibn Ribi, Həccar ibn Əbcər, Yezid ibn Haris ibn Rüveyd, Uzrə ibn Qeys, Əmr ibn Həccad suyun yolunu kəsib imama su verməyən adamdır. Zübeydi və Muhammed ibn Umeyr Təmimi idilər. İmam Hüseyn əleyhissalatu vəssalam Kufə şəhərinin məktubuna cavab olaraq belə bir dənə məktub yazdı. Baxız, Rəhman və Rəhim olan Allahın adı ilə. Sonra isə Hani və Səid sizin məktublarınızı mənə çatdırdılar. Sizin yanınıza mənim əhl-i beytdən olan qardaşım və əmim oğlu Müslim ibn Əqili göndərirəm. O elçilərinizin xəbər gətirdiyi və məktublarınızdan oxuduğum kimi sizin cəmaatın ağıl hörmət sahiblərinin fikirlərinin bir olduğunu mənə məktubla bildirsə sizə tərəf yollanacam. Yəni, Müslimi göndərmişəm sizin yanınıza, yoxlasın, görsün ki, siz hamınız bir fikirdəsiz yoxsa yox, düzsüz, düz deyilsiz, dəqiqsiz, dəqiq deyilsiz. Bu xəbərləri o mənə yollasa, mən də sizə tərəf gələcəyim. Tarixi Təbəli, cilt 4, səhifə 262, Əl-Əxbaru Təbal, səhifə 230, Əl-Kamil Fit Tarix, cilt 4, səhifə 21, Əl-Futuh, cilt 5, səhifə 30, Tarixi İbn Xəldun, cilt 3, səhifə 22, Nihayətül Ərəb, cilt 2, səhifə 241. Maraqlı budur ki, bir neçə məktublar ard-arda gəlməsinə baxmayaraq, imam bunların heç birinə inanmır, arxain deyil və arxain olmadığına görə, inanmadığına görə də Müslim ibn Əqili göndərir hara? Kufəyə. İmam yola çıxanda hər kimlə və ya hər nə ilə üzləşirdisə, rastlaşırdısa iki dənə sözü işlədirdi. Bir, mən bu yola davam eləməliyəm, mənim üzərimdə öhdəlik var. Bir, bu sözü deyirdi. İkinci, mən qətlə yetiriləcəm. Bu ifadəni işlədirdi. Hər kimlə rastlaşırdı, hər nə ilə üzləşirdi, bu ifadələri işlədirdi İmam əleyhissalam. Əgər bir nəfər desə imam qətlə yetiriləcəyini bilmirdi, o adam qərəzli adamdır, ya da nadandır, cahildir. Qətlə yetiriləcəyini bilmirdi ifadəsini hər kim işlətsə, bu da bundan qeyd edir. Əgər İmam Hüseyn əleyhissalamın Zəhəbinin Tarixul İslam, Təbərinin Əl-Mu'cəbul Kəbir, Əleykumussalam. İbn-i Sədin Ət-Təbəqatul Kubra, İbn-i Kəsirin Əl-Bidayəti və Nihayə, Təbərinin tarix kitablarında və s. mənbələrdə qeyd edilmiş sözlərinə nəzər salsaq, o həzrətin daim belə buyurduğuna rast gəlirik. Mən şəhid olacağımı bilirəm və digər tərəfdən İraqa tərəf hərəkət etmək kimi bir öhdəliyim var. Yəni, həm şəhid olacağımı bilirəm, həm də İraqa getməliyəm. Allahın xüsusi iradəsi bunu tələb edir ki, mən orada olmalıyam. Dəfələrlə təkrar etmişik, edirik, eləyəcəyik və bu söhbətlərdən sonra da işarələr olunacaq. İmam deyir, Məkkədə də qalsam öldürəcəklər. Mədinədə də qalsam öldürəcəklər. Hələ bundan pisi budur ki, məni öldürməsələr də həbs eləyəcəklər. Həbs eləsələr, Yezid istədiyinə çatacaq. İslam aradan gedəcək, məhv nabud olacaq, İslam qalmayacaq. Mən ölməliyəm, öləcəyimi bilirəm. Amma elə ölməliyəm ki, bu ölümüm İslamı qaldırsın ayağa. Vəssalam, bu da mətləb. Öldürüləcəyimi bilirəm. Gərək Kərbəla çölündə ən ağır və ən şiddətli şəkildə qətlə yetirilim ki, Yezid hədəfinə çata bilməsin. Vəssalam.
Çare bilene budur. Çare budur ha. Nə enki küfəllər çağırır, durur, gedir. Bunu da çıxar dağ beynimizdən. İmam bilir ki, küfədə kimlərdir məktub yazan. Küfədə məktub yazanlar xüsusi şəxsiyyətlərdirlər ki, az, yəni onların içində xalis olanları çox azdır, qalan yazanların hamısı Muaviyənin adamlarıdır. Muaviyənin ölməmişdən qabaq onlara tapşırdığı göstəriş üzərində İmam Hüseynə məktub yazırlar olar. Görün, necə mühümmətlərdir. Hələ ölməyib ha, sağdır. Küfədən 50-60 nüfuzlu adama, 50-60 nəfər nüfuzlu adama tapşırıb ki, bab bu göstərişi əməl eləyərsiniz, məktub yazarsınız, Hüseyni çağırarsınız küfəyə. Nəinki şiələr. Gələcək günlərdə tamamilə aydınlaşacaq və üstün qaranlıq qalmış bütün mətləblər aşkara çıxacaq inşallah. İmam buyurur, mənim üçün filan bir məkanda öldürülməyim mənə görə Məkkənin halal edilməsindən daha yaxşıdır. Yəni, Məkkədə öldürülməkdən, Məkkəyə Məkkətül Muharrəmə, niyə deyirlər, haram olunmuş Məkkə? Yəni, orada qətil haramdır. Orada qətil haramdır. Haramdırsa, öldürülsə, halal olur artıq. Məkkənin halal edilməsindən mən üçün yaxşıdır, başqa yerdə öldürülüm. Harada öldürürəm, öldürülüm, amma Məkkədə öldürülməyim. Məkkənin hörmətini saxlamasından, burada qan tökülməsindən daha yaxşıdır. Tarixul İslam, cild 5, səhifə 106, Məcmu'uz Zəvaid, cild 9, səhifə 192, Əl-Məcmu'ul Kəbir, cild 3, səhifə 120, hədis 2859, Tarixi Mədinəti Dəməşq, cild 14, səhifə 200, Əl-Bidayətü və Nihayə, cild 8, səhifə 174, Siyara Əlamin Nübəla, cild 3, səhifə 292, Təhzibül Kəmal, cild 6, səhifə 420-421. Əhli xilaf kitablardır. Sən niyə gəl bu tanmaz-tanmaz deyirsən ki, İmam Hüseyn bilmirdi qətlə yetiriləcəyini, sonra deyirsən ki, Yezidin İmam Hüseynin qətlində heç bir əli yoxdur, İbn-i Ziyad elədi, hələ bir İmam Hüseynin öldürülməsi şəriidir, gərək elə öldürüləydi, çünki şəriyyətlə sabit olunmuş hökumətə qarşı çıxmışdı, xəta eləmişdi, hakimə qarşı çıxmaq küfürdür. Yalan danışırsan, oxu öz kitabı. İmam Əleyhisselam buyurur, Məkkədən ikicə qarışdı olsa xaricdə öldürülməyim, oranın ikicə qarışdı olsa daxilində öldürülməyimdən xoşdur. And olsun Allaha ki, əgər bir sürünənin qarnında olsam belə, onlar mənimlə işlərini görmək üçün məni oradan çıxardacaqlar. Mən bir sürünənin də qarnında olsam, bunlar bunu görəcəkdir. Mən bilirəm də yəni, mən başıma gətiriləcəyini bilirəm, ha orada olum, ha burada olum. Amma orada Məkkədə, Hicazda və ya başqa bir yerdə öldürülsəm və ya həbs edilsəm, nə olacaq nəticəsi? Nəticəsi olacaq, o hədəfinə çatacaq. Onun hədəfinə çatmağının qabağını almalıyam. Nə ilə? Ən şiddətli şəkildə ölməklə. Uşaqlarımın, qardaşlarımın, dostlarımın, övladlarımın. And olsun Allaha, Yəhudilərin şənbə günü zülm etdikləri kimi bunlar da mənə qarşı zülm eləyəcəklər. Əl-Kamilü fit-tarix, cilt 4, səhifə 38, tarixi təbəli, cilt 4, səhifə 289. Başqa bir dənə yerdə ardıca buyurur ki, and olsun Allaha, sinəmdən ürəyimi qoparıb çıxarmayana qədər məndən əl çəkməyəcəklər. Əl-Kamilü fit-tarix, cilt 4, səhifə 39, tarixi Mədinəti Dəməşq, cild 14, səhifə 216, tarixi təbəri cild 4, səhifə 296, Əl-Bidayəti və Nihayə cild 8, səhifə 283. Başqa bir dənə cümləsində buyurur İmam Əleyhissalam, mən bir yuxu gördüm, yuxumda Peyğəmbəri gördüm və mənə bir dənə əmr verdi. Mən o işi görəcəyəm və işimi görənə qədər də heç kəsə bu barədə məlumat verməyəcəyəm. Mən qətlə yetiriləcəyim məkana çatmalıyam. Mən qətlə yetiriləcəyim məkana çatmalıyam. Tarixi Mədinəti Dəməşq, cild 14, səhifə 239, Təhzibül Kəmal, cild 6, səhifə 418, Tarixul İslam Zəhəbi, cild 5, səhifə 9, Əl-Bidayətü və Nihayə, cild 8, səhifə 176. İbn-i Teymiyyə nə deyir? Bu qədər mənbə sayırsan, İbn-i Teymiyyə deyir ki, əhli nəqlin hamısının fikri budur ki, Yezidin Hüseynin qətlində heç bir əli yoxdur. Nə yalan danışırsan? Necə əhli nəqlin hamı? Əhli nəql deyirlər bunlar. Ən tanınmış insanlardırlar. Siyuti var bunun içində, İbn Əsakir var bunun içində, İbn Kəsir var bunun içində, Zəhəbi var, Bəlazuri var. Bunlar tarixləri yazıblar, hadisələr necə cərəyan tapıb bir-bir ardıca, bir-birinin ardıca.
Başka bir dənə ibarədə. Bunları çox oxu, deyə bilərsən ki, bir dənəsini oxu bu imamın bir dənə sözünü oxu, cümləsini oxu. Bəsdir də niyə bu qədər oxursan? Yox, bu oxunmalıdır. Təkid olunmalıdır ki, imam öz qətlini bilirdi, kim qətlə yetiləcəyi bilirdi, harda qətlə yetiləcəyini bilirdi onların kitabında. Bir dənə dör gizlədəsən, atasan bir küncə. İbn Teymiyyə ətrafları, tərəfdarları qayıtsınlar desinlər ki, şimdi bir dənə hədisdir, bir dənə tarixdir, filan kəs yazıb, hələ o araşdırılmalıdır, düzdür ya düzdür, bir dənə dövr. Bir dənə dövr, yüzlərləndir və artıq 13 gün, 13 söhbət dedirəm və hamısının sənədlərini bir-bir qulluq şəriflərimizə ərz edirəm və ardı da hələ qabaqdadır. Başqa bir dənə ibarədə. Bunu bir dənə elə yerə qoyun düşməsin də burdan, nə olasın? Ha, bu ağırlıq eləyir burada, ona görə düşürür. Ha, düzələr, da düşməz. Allah bir iş barədə hökum etdikdə onu yerinə yetirər. Tarixi Təbəri cildi səhifə 208-də, Əl-Kamil fi Tarix cildi səhifə 37. İmam Hüseyn. İmam Hüseyn Məkkədən təcili çıxmasını ki, soruşdular təcili formada. Niyə çıxırsan Məkkədən? İmam buyurdu ki, tələsməsən məni həbs eləyəcəklər. Harda? Məkkədə. İmam Məkkədə həbs olundu. Yezid istədiyinə çatdı. Vəssalam. Qardı getdi. Yezid məqsədi tamamilə. Yezid müsəlman olmayıb, Xristiyan əqidəsində olub. Anası da xəçbələsdir. Xristiyan əqidəsində olub, İslam aradan aparmaq idi. Birbaşa İslam aradan aparıb bilməyəcəkdi, başqa-başqa işlərlə hədəfinə çatacaqdı. Bir nəfər xeyrxahlıq üzündən İmam Hüseyn əleyhissalatu vəssalama Kufəyə getməsin. Onların sizin atavızı qətlə yetirdiyini bilirsiniz falan bu cürlə sözlər deyir, məsləhət verir imama ki, getmə Kufəyə. İmam cavabında deyir ki, dediklərim mənə gizli deyil. Yəni, bilirəm, sən dediklərim mənə gizli deyil. Ancaq Allah görəcəyi işdə məğlub edilməzdir. Yəni, Allahın əmri, təqdiri dəyişməzdir və hökm etsə olar. Nə hökm etsə olacaq? Əl-Kamil fit tarix cild 4 səhifə 43, Əl-Bidayətü və Nihayə cild 8 səhifə 185, Tarixi Təbəri cild 4 səhifə 301. İmam Məkkəni tərk elədiyi zaman, onun getməsinə mani olmaq istəyən cavan, cavana demişdi. Ancaq sənin söylədiklərin, sənin söylədiklərin mənə gizli deyil. Ancaq mən Allahın olacaq işi həyata keçirəcəyi vaxta dək səbr edib dözəcəyəm. Əl-Füsusul Mühimmə cildi ki, səhifə 88. İmam yolda olanda xatırladığı məsələlərdən biri də məktub yazanların özləri məni qətlə yetirəcəklər ifadəsidir. İmam deyir, məktub yazanlar özləri məni öldürəcəklər. Mənə məktub yazanlar yalnız mənə hilə qurmaq və Muaviyənin yanında post, məkan, məqam və Muaviyənin oğlunun yanında hörmət sahibi olmaq istəyənlərdilər. Ənsabul Əşraf cildi 3 səhifə 185. Bəlazuri. İmamdan ailə üzvlərini özü ilə aparmasının səbəbini soruşanda imam cavab vermişdi. Mən ailə və uşaqlarımı da özümlə aparmaqdan başqa çıxış yolu görmürəm. Əl-Əxbaru Təval cildi yoxdur, səhifə 244. Başqa bir dənə yerdə təkidlə qeyd edir. Qəti şəkildə bilirəm ki, mənim və əshabımın ölüm yeri oradır, Kərbəladır. Əshabımdan yalnız oğlum Əli sağ qalacaq. İmam sən deyir bunları. Dəlailül İmamə, səhifə 182. Cərir İbn Rüstəm Təbəri rəhmətullahi ta'ala. Bu bizim təbərimizdir. Nəvadülül Mu'cizat səhifə 107, Əl-Luhuf Seyyid ibn Tavuz 39, Biharul Ənvar cild 44 səhifə 364 ki bizim mənbəyidir. Bir belə biliyə sahib olan olduğu halda körpələri və xanımları niyə öz ilə apardı Həzrət Əbu Abdullah Hüseyn əleyhissalatu vesselam? Çünki sizin deməmişdən qabaq imam özü bu sualın cavabında buyurur ki, Allah Taala onları əsir görmək istəyir. İmam Hüseyn əleyhissalam deyir. Ənsabul İsbatul Vəsiyyə səhifə 126, Luhuf 63, Biharul Ənvar səhifə 364, cilddəki 4. 42 üzrəm. Cild 42. Allah onları əsir görmək istəyir. Niyə? Çünki onlar Yezidin sarayında elə söhbətlər eləyəcəklər, o əsirlər, o xanımlar, elə çıxışlar eləyəcəklər. Bütün Şam şəhəri Yezidə lənət oxumağa başlayacaq. Allahın işi davam eləyir. Allah işini aparır arxaya. Bütün Şamı ayıldacaqlar. Sonra
sonrası var. Bütün İslam coğrafyası ayılacak ki, Yezid neynədir? Bunların içici çıxacaq ortalığı o əsrlərin sayəsində. İmam Zeynəl Abidinin sayəsi, Zeynəb Salamlıla hanı sayəsində. Balaca uşaqların, balaca uşaqlarla söhbətləri var. Yezidin uşaqları ilə İmam Hüseynin uşaqlarının söhbətləri var. Muaviyyət ibn Yezid necə olur? Çıxır atasına lənət oxuyur. Yezidin oğlu. Allah deyir, onları əsir görmək istəyir ki, onlar ölməkdə olan, qurumaqda olan. Yəni İmam Hüseyn əleyhissəlamın qanı İslamı qorudu. Zəncirlə bağlı da bir-birinə. İmam Hüseynin qanını da o əsirlər qorudu. Yəni o əsirlər olmasaydı, qanılacaqdı, İslamlıdır. Vəssalam da. Vəssalam. Tanınmış şair Fərəzdək rəhmətullah əleyh yolda imamla rastlaşır. Hal əhval tutur. Sonra imama deyir ki, getmə, Kufəyə getmə. Vəziyyət yaxşı deyil. Bunu da deyim ki, Fərəzdək imamın göstərişi ilə orduya qatılmayıb, ba biləsiz. Sən beynimə fikir gələ bilər də ki, Fərəzdək görürsən imam gedir Kərbəlaya, sən hala gedirsən, sən də qoşuldu ona. İmam özü tapışırır, get. Sən çıx get, sən bizim müsibətləri çatdırmalısan, oxumalısan, şeir deməlisən, mərsi oxumalısan, çatdırmalısan bizim müsibəti aləmə. İmam vəzifə verir ona. İmama deyir, getmə. Onların ürəkləri sənlədir, qılıncları Yezidlə. Təxminən bu cür ifadə işləyir. Əl kufi la yufi, küfəldə vəfa olmaz. Belə bir söz deyir orada. İmam deyir ki, doğru söyləyirsən. Ancaq hər bir şey Allahın əlindədir. Allah istədiyin edir və Rəbbimiz hər gün bir işdədir. Hər günün bir öz işi var. Hər günün öz hökmü var. Əl kamilu fit tarix cildi səhifə 40, əl bidayəti və nihayət cildi 8, səhifə 180. İmam Hüseyn əleyhissalatü vəssalam hələ yolda olanda Kufə əhalisinə Qeys ibn Müsəhhərin vasitəsilə bir dənə məktub göndərir. İndi qulaq asın. Həmin məktubda, həmin vaxtda Kufəyə gedən bütün yollar məmurlar tərəfindən çox ciddi şəkildə nəzarət olunurdu. Heç kəs yoxlanılmadan nə şəhərə girə bilərdi, nə də şəhərdən çıxa bilərdi həmin vaxt. Muaviyyə və Yezidin tərəfdarları olan Husayn ibn Nümeyr, Qeys ibn Müsəhhəri həbs edirlər. İmam məktub göndərir, Qeys ibn Müsəhhər çatdırsın. Həmin xalis şiələrə də o, hər yer məktub yazana yox, tuturlar onu. Yoxlanış apardıqları zaman məktubu ondan almaq istəyəndə məktubu cırır. Qeys ibn Müsəhhər, ruhu şad olsun. Məktubu cırır. Ondan məktubu niyə cırdın deyə soruşanda deyir ki, istəmirəm məktubun içindəkilərini görəsin. Məktubun kimə yazıldığını və içində nə yazıldığını bilməyimizi istəmirəm. Onu İbn Ziyadın yanına göndərirlər. İbn Ziyad ona deyir ki, çıx mənbərə, Həzrət Əliyini və İmam Hüseyni lənətlə. O da razılaşır. Razılaşır, lakin elə ki çıxışa başlayır bu sözləri deməyə. Deyir, ey cəmaat, həqiqətən insanların ən yaxşısı Fatimənin övladı Hüseyn ibn Əlidir və mən onun göndərdiyi adamam. Mən onun göndərdiyi nümayəndəyəm. Sözünün davamında Ziyadı, sonra İbn Ziyadın atasını və Ubeydullah ibn Ziyadı lənətləyir, Əli əleyhissalam isə salavat göndərir. Buna görə də onu hökumət binasının damından atırlar, parça-parça eləyib öldürürlər. Tarixi Təbəli cilt 4 səhifə 297 sənəd. Qeys ibn Müsəhhərin hekayəsi birbaşa İmam Hüseyn əleyhissalatü vəssalamın hadisəsinə bağlanan olaylardandır. Bir dənə salavat deyim peyğəmbərə. Allahumma salli ala Muhammad. İmam Hüseyn əleyhissalam yolda dayananda bir nəfərlə Kufəyə getmək barədə söz düşür. Həmin şəxs öz fikrini bildirərək imama Kufəyə getməməsini tövsiyə eləyir. İmam Hüseyn əleyhissalam ona cavab verir ki, buyurur, ey Allahın bəndəsi, doğru işdən xəbərdaram. Allahın əmri dəyişilməzdir. Yəni, mən getməliyəm. Yəni, Kufəyə getməliyəm, Kərbəlada ölməliyəm. And olsun Allaha, bunlar mənim ürəyimi çəkib sinəmdən çıxarmayınca məndən əl çəkməyəcəklər. Bu işi həyata keçirdikdən sonra Allah təala onlara, onları xar eləyən birini hakim eləyəcək. Əl-Kamilu fit tarix, cilt 4 səhifə 39. İmam Kufəyə gedəndə dəfələrlə bu sözləri deyib. Kərbəlaya yaxınlaşanda isə bir dənə şeir oxuyub imam. Şeirin məzmunu budur. Mən tezliklə dünyadan köçəcəm. Ölüm igid üçün ayıb sayılmaz. Ölüm igid üçün ayıb sayılmaz.
Əgər niyyəti xeyirxahlıqdırsa, yəni həmin igidin, müsəlman olaraq cihad edibsə, canı ilə salih insanlara dəstək olubsa, əməlləri ucbatından həlak olacaq şəxslərə müxalif olubsa və günahkarlardan uzaqlaşıbsa. Yəni, belə adamdırsa, bunun ölməyin deyir, xeyri var, ziyanı yoxdur. Əgər sağ qalsam, peşman olmaram. Yox, əgər ölsəm, acı çəkmərəm. Zəlil olmaq üçün kifayətdir ki, boyunduruq altında yaşayasan. Deyir, zəlil olmaq üçün bu elə kifayətdir ki, boyunduruq altında yaşayasan. Əl-Kamil fit tarix, cilt 4, səhifə 49, tarixi təbəri cilt 4, səhifə 305, Əl-Bidayətü və Nihayət cilt 8, səhifə 187. Əllamə məclisi yazır ki, İmam Hüseyin əleyhissalam Kərbəlaya yetişəndə soruşdu. Kərbəlaya çatanda soruşdu. Fikrin gedir, yuxu gəlir, işdən zaddan gəlmiş, yatmıyor. Soruşur, Əllamə məclisi soruşur. Bura Kərbəladır, sual verir. Dedilər, bəli. İmam buyurdu, bura sıxıntılı və bəlalı bir yerdir. Olanlar olsanız bilir. Səhər girirsən, şəhərə girsən, qəm qüssə. Kər bu bəla. Kər bu bəla. Bəladır, qəm qüssə yeridir. Bu yerin havası qəmdir, qəmə mübtəladır Zeynəb. Qədəmi mübarək olsun, bura Kərbəladır Zeynəb. Bu yerin havası qəmdir, qəmə mübtəladır Zeynəb. Qəm qüssə yeridir. İmam buyurdu, bura sıxıntılı və bəlalı bir yerdir. Miniklərimizin dincələcəyi, yüklərimizin boşaldılacağı, kişilərimizin qətlə yetiriləcəyi və qanımızın axıdılacağı yer buradır. Məqtəlül Hüseyn Xarəzmi, cil 1, səhifə 237, Bihar olan var cil 44, səhifə 383. Şufə şəhəri və əhalisi haqda araşdırmalar bir şeyləri, bəzi şeyləri və xüsusi bir şeyləri əlavə eləmək lazımdır. Bir dənə diqqətlə qulaq asın. Bura qədər bir başqa şeylər danışdıq. Burada önə bir dənə diqqət edin. Həssas nöqtələrdir və bundan sonraki söhbətlərimizlə bağlılığı var. Sabahki söhbətimizdə digər söhbətlər. Bütövlükdə İraq və Kufə şəhəri 2-ci xəlifənin dövründə Səd ibn Əbi Vəqqasın əli ilə işğal olub, ələ keçirilib. 2-ci xəlifənin dövründə Ömər Səd'in atasının əli ilə, Səd ibn Əbi Vəqqasın. Kufə şəhəri çox həssas mövqədə yerləşib, həm ticarət baxımından, həm də hərbi cəhətdən diqqət çəkən bir bölgə olub. Mindən çox qəbilə yaşayıb. Təsəvvür edirsən, mindən çox qəbilə. Onlar bir-birlərinə, özləri bir-birlərinə baş açırdılar. Mindən çox başqa-başqa tayfalar. Bir var, bir də şəhərdə bir tayfa yaşayar. Mindən çox qəbilə olub. İraqın ayrı-ayrı yerlərindən, hətta Hicazdan, yəni Məkkə və Mədinədən, həmçinin Yəməndən xalqlar köçüb orada məskən qurmuşdular. Çox tayfalı bir yer. Məzhəb cəhətindən isə şiyyəlik Kufədə hicrətin 2-ci və 3-cü ilindən sonra yayılmağa başlayıb. Bir dənə bunu yadda saxla. İkinci, üçüncü. İkinci əsrin axırı, üçüncü əsr. Bu söz qalsın yadında. Kufədə şiyyəlik. Nə vaxt yayılıb indiki şiyyəlik? Bax, indi bu dağı şiyyədilər, ha. İndi. Bax, o ikinci və üçüncü əsrdən. İkinci əsrin axırlarından, üçüncü əsrin hamısından yayılmağa başlayıb. Çoxalmağa başlayıb, bir dəfəlik olub Kufə hamısı şiyyə. İmam Hüseyn şəhid olanda Kufə neçənci əsr idi? Hicrətin neçənci əsr idi? Birinci. Biri də qurtarmamışdı ya, 61-ci ildir. Hələ 40 ildə var qurtarmağına. İkinin axırından başlayıb Kufə şiyyə olmağa. Tamam? Çox önəmli bir bilgidir, ha. Çox önəmli. Deyəndə ki, şiyyələr, küfəllər özləri çağırdı, özləri öldürdü. Hələ şiyyə nə gəzirdi orada? Azdı. Qalanlarını da Ziyad öldürmüşdü. Ubeydullah ibn Ziyadın atası öldürmüşdü. Hücr ibn Ədi və digərlərini öldürmüşdü. Han ibn Ürbəni öldürmüşdü və digərlərini öldürmüşdü. Çox az idi, çox az. Diqqət edindi. Kufə şəhərində olan bugünkü şiyyələr həmin əsrdən sonra, hicrətin ikinin axırı, üçüncü əsrdən sonra yayılmağa başlayan şiyyələrdir. İndi babı dağı şiyyə var ha orada ha, həmin şiyyələr. Nəzərə almaq lazımdır ki, şiyyə və şiyyəlik sözünə dair iki dənə tərif mövcuddur. Düzdür, indi o təriflərin biri tamamilə sıradan çıxıb və çıxmalıdır da.
Ama o dövrdə elə dövrdü. O dövrdə şiyə deyəndə iki baxış var idi. Bir dənə buna diqqət eləyin. Bir, ilk tərif odur ki, şiyə o kəslərə deyilirdi ki, əhl-i beytə məhəbbəti var idi. Tamam, baxız. İnsanlar iki cür idilər. Bir qismi tamamilə əhl-i beytə məhəbbətləri yox idi, əhl-i beytə düşmən kəsilmişdilər və əksəriyyət bu idi, fakt bu idi. Bir qism insanlar isə əhl-i beyt əleyhimussalama məhəbbət bəsləyirdilər. Eyni zamanda da iki şeyhi də xəlifə kimi qəbul edirdilər. Bax, bir cür şiyə, bir cür belə şiyə var idi, bir növ belə şiyələr var idilər. Bax, birinci təlifidir ki, iki şeyhinin xilafətini qəbul edirdilər. Həmin dövrdə bir çox küfə əhalisi əleyhissalamı üçüncü xəlifədən üstün bir məsələrdə birinci və ikinci xəlifələrdən aşağı bilirdilər. Yəni, bu bir növ şiyəlik idi. Buna həqiqi şiyə deyilir. Bu tərifə Zeydiləri də, İsmaililəri də qatmaq olar. Zeydilər, İsmail, 4 imamlı, 7 imamlı var ha? Onları da qatmaq olar. İkinci tərif nədir şiyəliyin ikinci tərifi? İkinci tərif budur ki, şiyə Peyğəmbərdən sonra Əli Rəsulam canişin olduğuna, da başqasının yox da, və Əhl-i Beytdən olan 12 imama neynirlər? Etiqad bəsləyir, məhbət bəsləyir, etiqad bəsləyir. Bu ikinci tərifdir, bu olur həqiqi şiyəlin tərifi. Hicrətin birinci ilində ilk tərifdə qeyd etdiyimiz şiyəli geniş yayılmışdı. Küfədə də həmçinin. Bu məsələyə Müsəyyəb ibn-i Nəcbəni nümunə göstərmək olar. Onun tərcüməyi halında şiyi olduğu qeyd olunub. Amma indi baxız, onun haqqında ravi nə deyir? Deyir, mən bu məclisdə Müsəyyəb ibn Nəcbə Fəzari və bir çox şiyələrlə 20 il oturub durmuşam. Yəni, bu adam özü şiyə deyir ravi. Müsəyyəbin adını çəkir, deyir, bu cür şiyələrlə 20 il oturub durmuşam. Onlardan, Peyğəmbər sahabələrindən hər hansı biri haqda xeyirdən başqa bir söz dediklərini eşitməmiş. Onların mübahisələri bir daha bunun üstündə düşürdülər. Əli əleyhissalam üçüncü xəlifədən üstündür. Bunun üstündə mübahisələr düşərdi. Yəni, üçüncü xəlifədən üstünlüyü haqqında. Tarix-i Mədinəti Dəməş, cild 58, səhifə 198. Müsəyyəb ibn Nəcbənin tərcümə-i halı 7440-cı bölmə. Xülasə budur ki, bir çox küfədə olan şiyə adlanan şiyələr bu cür şiyə idilər. Bəli, Küfədə yaşayan şiyələ o dövrdə sahabələr haqda danışdıqları zaman iki şeyxeynin xəlifə olmasına irad tutmurdular. Elə xəlifə kimi qəbul edirdilər. Onların əsas müzakirəsi Əli Rəsulamın üçüncü xəlifədən üstün olub olmaması barədə idi. Əli Rəsulam Küfədə təravih namazını, bilirsiniz də kimin namazıdır, təravih namazının qarşısını almaq istəyəndə, və bu fakt, tarixini sənə deyəcəyim, Əli Rəsulam Küfədə təravih namazı ki, çıxartmışlar 20 rükət, indi var və onu cəmaatla qılırdılar. Filan kəs onu, ikinci xəlifə çıxardı bunu. Əli əleyhissalam bu namazı tərgitmələrini əmr eləyəndə, bu namazın bidət olduğunu, dində olmayan bir şey olduğunu deyəndə, küfəllər vay qopartmışdılar şəhərdə, hamısı ha. Demişlər, ikinci xəlifənin sünnəti ay cəmaat aradan gedir. Gördünüz? Bulardı, bax, küfə. Bunu niyə danışıram? Bunu niyə danışırıq? Bunu danışırıq o dövrün cəmaatını tanıyın. Deməsinlər, şiyələr çağırdılar, şiyələr öldürdülər. Bulardılar. Bax, bu cəmaatdır. Bu şiyə deyir ki, Sənəd İbn Əbil Hədid, Şərhi Nəhcül Bəlağa, cild 12, səhifə 283. Əli Rəsulama beyyət eləmiş küfəllər, bu bidətdən əl çəkmək istəmirdilər. İndi bunlara şiyə deyilir. İndi Əli Rəsulam öz sənədimizdən bilən deyirəm. Əli Rəsulam buyurur, and olsun Allaha. Ramazan ayında insanlara yalnız vacib namazları cəmaatla bir yerdə qılmalarını əmr elədim. Dedim, ancaq vacib namazları cəmaatla qılarlar. Müstəhəb namazı qılmazlar cəmaatla. Bu çıxmış təravih, məravih nədir? Bunu hardan çıxartmışsan sən bunu cəmaatla qılsan? Dedim, qılmıyın. Müstəhəb namazı cəmaatla qılmıyın. Əmr elədim və bildirdim ki, onların müstəhəb namazlarını cəmaatla qılmaları bidətdir, dedim. Bu zaman mənimlə bir yerdə döyüşən, baxız indi, mənimlə bir yerdə döyüşən əsgərlərimlə bəziləri, yəni bir nəfər deyil, bəziləri
ey İslam əhli, ikinci xəlifənin sünnəti dəyişdirilir, deyə hay-küy qopartdılar şəhərdə. Əl-Kafi cil 8, səhifə 62-63, hədis 21. Aydın olur ki, həmin dövrdə Kufə əhalisinin bəzisi əhl-i beytə məhəbbət bəsləsə də, hətta Bəni Üməyyəni düşmən bilsə də, iki şeyxin də xilafətin qəbul edirdilər. Görəsən, Kufədə həqiqi şiyələrin sayı nə qədə olub? Çox az, nadir. Bunlardan Həbib ibn Məzahir, Müslim ibn Əvsəcə və Əsbəq ibn Nəbatə kimi şəxsləri misal çəkmiyorlar. İbn Ziyadın vaxtında da, yəni, belə biraz var, bir neçə nəfər var, öldürmüşlər. Ziyad öldürmüşdür, tabi Muaviyyənin göstərişindən öldürmüşlər ki, qalmasınlar. İbn Ziyadın vaxtına qədər bunlar sağ qalmasın. Plandı da, plandı, Kərbəlayı möminlər, plandı. Plan idi, qurmuşdu, getmişdi ki, İbn Ziyad ora gələnə qədər bir çox şiyələrdən təmizlənsin Kufə. Və eləmişdi, elədiyinə də çatmışdı. Bir çox həqiqi şiyələr Muaviyyə və Ziyad ibn Əbi tərəfindən öldürülmüşdülər. Bu kiçik cəmiyyətin müqabilində isə Kufədə çoxlu sayda Bəni Üməyyə tərəfdarı var idi. Bir neçə söhbət əvvəl Hücr ibn Ədinin qətlinə imza atanları haqqında danışmışıq, yenə də danışacaq qabaqda. Onların arasında Kufənin nüfuzlu şəxslərindən və zadəgan təbəqəsində olan adamlar idilər. Hüseyn ibn Nümeyr, Muhammed ibn Əşəs ibn Qeys, Kəsir ibn Şahab, Xalid ibn Ərfətə, Əbu Bərdə ibn Əbu Musa Əşəri, Səmərət ibn Cündəb, Yezid ibn Haris, Həccar ibn Əbcər və Şimr ibn Zilcoşan kimi şəxslər var idi. Bunlar var idi. Halbuki bu şəxslərin bir neçəsi Siffə müharibəsində Əli Rəsulun ordusunda olublar. Əli Rəsulunla bir yerdə Muaviyyə qarşı vuruşublar. Amma əksəriyyəti casusluq rolunu oynayırdılar. Yenə də bu dəstədən Abdullah ibn Səid Həzrəmi, Müslim ibn Əmir Bahili, Əmarə ibn Əqəbə və başqaları Yezidə casusluq edirdilər, məktub yazırdılar. Müslim ibn Əmir Bahili, Həzrəti Müslim ibn Əqilə demişdi ki, mən haqqı tanıdığım halda sən onu inkar etmisən, mən imamıma yardım elədiyim halda sən onu aldatmısan, mən onu dinləyib tabi olduğum halda sən ona qarşı olmuşsan və müxalifətçilik eləmişsən. Yezidə imam hesab edirdi. Tarixi Təbəri cilt 4 səhifə 284, Əl-Kamil fit tarix cilt 4 səhifə 34, Əl-Bidayət və Nihayə cilt 8 səhifə 172. İbn Əsakir onun tərcümə halında yazır ki, Yezidin yanında olduqca böyük ehtirama və dəyərə sahibidir. Tarixi Mədinəti Dəməşq cilt 58 səhifə 114. Müslim ibn Bahilinin tərcümə halı 7426-cı bölmə. Belə bir şəxs Kufənin böyük şəxsiyyətlərindən hesab olunurdu. Xülasə möminlər, nəticə etibarı ilə, son sözlərimdir, nəticə etibarı ilə Kufədə şiyyə yaşasa da, həqiqi şiyyə deyil, bu qəbil şiyyələr idilər. İmam Hüseyni şiyyələr çağırıb, şiyyələr öldürdülər, başlarına şiyyələr oynaşdılar imamın deyənlər qərəzli insanlardır. Bunu yadınızda saxlayın. Qərəzli insanlar. Heç bir həqiqi şiyyənin İmam Hüseynin qətlində inən ucu boyda rolu yoxdur, isbatı var. Danışacaq. Kimlərinsə şiyyə adlandırması, diqqət edirsiniz, kimlərisə şiyyə adlandırması, kimlərisə şiyyə hesab etmir, sayılmır. Kimlərsə gəliblər, kimlərəsə şiyyə deyiblər, onların deməyinə kimlərsə şiyyə sayılmır. Şiyyə sayılmanın qaydası, qanunu var. Kufədəki həqiqi şiyyələrin başlarına gələnləri qarşıda danışacaq bir-bir. İbn Ziyad neynədi, nələr elədi? Ələ lənətullah ələl qovmiz zalimin. Allah zalim qövmə lənət eləsin inşallah.